Abatınız xeyir olsun, dəyərli Azərbaycan xalqı, Azərbaycan milləti. Mənim dövlət məmurları tərəfindən başıma bir ailə üzvünə, daha doğrusu bir fəlakət gətirilib. Mənim Əliyev Elxan mənim evladımdır. Üç uşaq atasıdır. Ali təhsillidir. Evi yox. Kirayədə qalır Bakı şəhərində. İş yeri yox. Ali təhsilli adamın iş yeri olduğuna baxın. Baxın, ay millətim. Gedir, taksi, axşamlar taksili eləyir. Günüzlər də ev alqı satısından məşğuldular. Bax, bu kimi işlərdən çörə pulu çıxardırlar. Günlərin bir günü, bu yaxından, Rom adında bir adam Elxana zəng çağırır. Ma ev lazımdır. 10 gün bundan əl çəkmir Elxandan. Ev lazımdır, ev lazımdır. Elxan nəhayət kim çörəyindən qaçar. Nəhayət Elxan bu adamla deyir ki, bax bu ev var, göstərir. Bu bəyan verir, bilmirəm nə olur, xəbərim yoxdur. Ondan gərək düzün danışasan. Bir nə qədərdən sonra, neçə gündən sonra yenə zəng çağır. Elxan, hardasan gəl, otura bir çay içək, çörək yeyək, tanış olaq. Bunlar gedir, görüşürlər də. Evin alqı satqısından da həm də söhbətləri olub. Dərhal bunlar gəlir, devlət məmuru, polisçiləri, devlət məmurunu göndərdiyi adamdır bu adam. Roma deyilən adam. Gəlir Elxanı yaxalayır, bunları yaxalayır, aparır. Niyə? Nə səbəbə? Bu, sadəcə ev alqı satqısından məşğuldur. Körə pulu qazanır. Ay devlət məmurları, yəni ay vilayət Eyvazı, ay Kəmran Aliyev. Ay, mən sizə nə qədər məktublar ünvanladım. Mənim şikayətimə baxmadınız. Münasib Məhərramov adında şəxs, ay vət Azərbaycan xalqı. Ay, mənim dəyərli millətim. Mənim oğlum 445 min mat, daha doğrusu, pulunu mənimsəyir. Ala bilmir. Ramil Subovun vaxtında yazdım, pozdum, heç bir faydası olmadı. Heç elə bir Ramil Subova məktublar getmir. Vilayət Əvəz hakimiyyətə gələndə nazirəm dedim Allah sağ şükür. Bu təzə adamdır, özündə nəsə bir enerjili adamdır, iş görəcək. Xasmaz qardaşı Xasmaz rayonunda rəis idi. Onu çıxardanda dedim Allah sağ şükür. Görəm mənim məktubuma görə mi çıxartdı? Sevindim. Alqışlar oxudum Vilayət Əvəzova. Ay mənim millətim. Gördüm, faydası yoxdur. Nəsə öz aralarında olan işlərdir, nəsə eləyib, nəsə nəsə. Nə qədər Azərbaycan prezidentinə də, xanımına da məktublar ünvanladım, heç bir nəticəsi olmadı. Ki, mənim bu qədər oğlumun pulunu Münasib Məhrəmov mənimsəyir, mənə kömək eləyin. Hətta onu da yazdım, göndərdim ki, kasıflara, evsiz eşsizlərə, qazilərə, şəhid ailələrlə mənim pulumu alın, Münasib Məhrəmov kimi dırnaq arası vicdanını itirmiş şəxsiyyətlər yeməsin. Ay, tövbə, xəbərim olmadı. Cavab vermədilər. Günlərin bir günü Elxan özünü intihara cəlb etməsi. Mən də söylənirəm, ay, bəsdir, bəsdir. Xeyri yoxdur. Deyir, ata, nə desən eləyəcəm, mən bu yolumdan döyməyəcəm. Məni devlət məmurları şikayətmə baxmadan mən məcburam ki, müxalifətçi olam. Açın qulağınızı eşidin. Haqqı danışan, düzü danışan axmaq çətin adamdır bizim devlət məmurları yanında. Gəlin görək, bizim deputatlar çıxsın orada danışsın. Qanira Paşayeva, harada yatırsan? Səni mən tam tanıyıram, sən kimsən? Harada yatırsan? Mənim millətimə, sənin millətinə, elinə, obana nələr eləmir? Niyə? Bir sözləyəndə deyəsin, müxalifətçidir. Üzdə olan adam müxalifətçilərin hamısını dolayı yollardan tutturmaq, ləkələmək kim elədir bunu? Hamısını devlət məmurları, Vilayət Eyvazov, İlham Əliyevin göstərişidir mi? Allahım onu danmaram. Kamran Əliyevin, bəli, əsas göstəriş bunlardır. Belə də bir hal var, ay millət. Özlərinə bir avtoritet qazanmaq üçün mən yaxşı işləyirəm adından bu adamları bəymiş. Allahımın udanmarım prezidenti xəbəri də yoxdur. Amma
Qəti də prezidentin ola bilməz ki, prezidentin xəbəri olmaya bu işdən. Bilməz ki. Və amma bunlar azğınlaşmış bir insandır. Nə desən eləyərlər. Mənim oğlumu Şərif, bax bu hala salıb, 3 gündə bundan qabaq Sabunçu rayonunda, Sabunçu rayonunda məhkəməsi olub, 3 aylıq həbs edir. Məhkəmələr də bilirsiniz də, atın keçmiş vaxtı, atın qarşında siğə əlinə kimi şeydir. Məhkəməmi var. Sənin Allahın bəndən yoxdur, balaların yoxdur. Allah vahiddir. Allah sizə görk eləyəcək. Gel eləyəyin, görk eləyəcək. Milləti sızırlatmayın. Bunun 3 uşağı var, xəstəsi var. Hara baxırsınız? Ay prezident, mənim səsimə niyə səs vermədin? Niyə səs vermədin? Ayıbdır, bəsdir. Hansı şikayətlərimi deməyim? Ay mənim millətim, ay mənim millətim. Pulunu alan bu. Axırda məcbur oldu, belə etdi. Hətta bunun dayısını gəldilər evində töy oğurları. Güllələdi makorativli tapancadan Ramur Ruslan vaxtında. Bir iki günə də bir tədbir yox idi. Görülmədi. Bunu da aparın, öldürtdürün. Ay vilayət Eyvazov. Əlinizdə adamı yox etmək iki bıraq ikidir. Nə var ki? Amma Allahınızdan qorxun. İmran Hüseyin Əliyev vardı. Gəldi işin üstü açılmasını, açıl-açıldan tozun polis binasını yandırdı, cəhənnəm oldu, getdi. Budur bizim polis orqanları. Bizim polisçiləri bu işlərdən məşğuldur. Onların da yaşıları var. Keçənlər mart ayında mənim oğlumu, yəni həmin Roma bu formada çağırıb, özü gəlməmişdi, amma polislər yaxalamışdı. Roma deyilən. Bu Roma deyilən şəkilini də görürəm. Bircə bunun pomada səyisidir. Pomada olsa bu seçilməz. Ay şəxsiyyəsiz, əvəlcə. Onun atası varsa, ay şəxsiyyəsiz, vicdansız. Hara baxırsan? Belə oğula tərbiyə vermək olar. Adam yüzünə qoymaq olar. Sağ olsun Roma. Sağ olsun. Uğramasan nəsən, buramasan bilmirəm. Sağ olsun. Allah sizə özü görk eləyər. Üzə durmaq Allahın yanında ən əsik peşədir, ən əsik sənətdir. Gəlib aparmışdı maşınını, demək, Nəsimur oyunu post patrulları gəlib bunu aparanda keçən il. Maşına baxış eləməyib, Elxan deyib, maşınımda mənim pulum var, qoy götürüm. Deyib, yox. Hasarı alıb özləri Elxan aparıb, maşından da 2000 manatı götürmüşdülər. Nəhayət bu işə mən özüm qarışdım. Vermirdilər. Sən yalan deyirsən, sənin dostların götürüb, belə-belə. Nə var polislərin əlində? Çünki sən hakimiyyət, polis hakimiyyətdir. Ay Azərbaycan xalqı, ay yazıq millət. Məni kimi ali təhsilli adamın başına belə gələn, gör sizlərə neynəyər. O kəsbulara, küsbulara. Yəni, sağ olsun İlşad Hacib deyilən bir şəxs, polisçisi. Mənlə danışdı, dedi, məllim, nətər olub, dedim, belə. Yaxşı, niyə baxış eləm, polisçisiysə, niyə maşına baxış eləmədən aparırdı? Qol çəkdirməli, maşında nə var, nə yox. Budur bizim polislər. Çünki hamısı sabahsız, qabiliyyətsiz. Əsən qabiliyyətdə olansız da açıq üzdə, maskadan gəlmədə. Maskadan, o sizə Allahın maskanı gör ki, mənim oğlum 2 dəfə infarkt keçirib. 2 dəfə. Buna bilirəm, mən desəm ki, mənim oğluma bir şey olsa nə zəcə, sizin əlinizdə nə var? Dəcəsiz, elə olmadı, belə oldu. Amma Allaha nə dər cavab verəcəksiniz siz? Ay prezident, mənim sözüm sizədir. Hara baxırsam? Azərbaycan islah olunub gedir, sənin devlət məmurlarının xəbərin yoxdur. İslah elib gedir, mən Azərbaycan partiyasının üzvüyəm, ailə üzvlərimdə. Hara baxırsam? Mənim oğlum məni eşitmədi ki, əl çəkmədi. Dedim mən haqqı danışıram. Bax, görəm oğlum haqqı danışır. Münasib mənim, da mənim oğlumun pulunu alıb versəkdir, bu yollar da olmazdı. Sizin prezident seçiləndə can qoğanın biri mən olmuşam. Çox səhvlər eləmişəm. Çox səhvlər eləmişəm. Bu idi aqibəti mənim millətimin. Budur neçələrini tutdurmaq, şərrəmək, vəsərə. Vilayət Eyvazov, balalarım var. Ayıbdır. Kamran Əliyev, ayıbdır. Millətə yaraşmayan, xalqıma yaraşmayan hərəkətdirsə, Rəşid Mahmudovun sözü olmasın. Bəsdir ya. Bəsdir ya. Vicdan yaxşı şeydir. Allahınızdan qorxun. Bəndən qızdan qorxun. Bu millətin başına az gətirin bu fəlakətləri. Az gətirin. Allahına cavab verəcəksiniz.
O benzeri gelip gider şeyde. Her şey gelip gider şeyde. Heydar Aliyev kimi insana kalmayan. Kim size kalacak? Ay yazık yazık insanlar. Ay yazık yazık millet. Ayak olun. Sayak olun. Benim 70 yaşım var. Aile özüm. Koca kişi, koca arvat xəstəyi. İndi bunun ailəsinə kim xidmət edəcək? Öyle de deyir ki, artım eləyin. Artım eləyin. Nədən eləyə? Artım qoyursunuz eləməyə. Sizin artımın gül balalarınız. Hərəsi bir altlarında xarici maşın. O yana, bu yana Azərbaycanı barmaqlarına doluyor. Bu işlerden məşğuldur. Azərbaycan kimlərə? Polisə? Müğənnilərə? Deputatlara xidmət edir. Cənab prezident, onu bilin ki, qara millət sizə qalacaq. O devlət məmurları, valla sizə qalası deyil. Erdoğan sağ olsun, Türkiyənin prezidenti Erdoğan'ın sözü olmasın. Millətin qayğısını qalmaq lazımdır. Millət də sizə qayğı göstərsin. Yoxsa hansı yolla dolu isvarışlardır, milləti tuturmağın yeri yoxdur. Sən cəhbəçisən və s. usan, nə faydası var? Allah faydasını verecektir. Ay mənim millətim, mən biraz emosiyonla danışdım. Məni üzürləyirsiniz. Devlet memurlarından üzr istəmirəm ha.